Buraxılışımız davam edir. Gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmasında təhsil müəssisələrinin rolu danılmazdır. Şirvan şəhərində baş tutan tarix gecəsində xalqımızın qəhrəmanlıq səhifələrinin gənclərə aşılanmasının vacibliyi vurğulanıb. Ölkəmizin şanlı tarixinin gənclərə aşılanması, onun dərindən öyrənilməsi hər birimizin borcudur. Hər bir xalq öz tarixi keçmiş ilə öyünür və ondan ibrət götürür. Şirvan şəhərində hərbi vətənpərvərlik mövzusuna həsr olunan ədəbi bədii kompozisiyada tariximizin qəhrəmanlıq səhifələri gənclərə nümunə kimi göstərildi. Tədbirimizdə əsasən bəşər tarixinin əvvəldən tutmuş bugünkü günə qədər olan hadisələrin qısa xronologiyası şagirdlərin ifasında canlandırılmışdı. Qəhrəman qadınımız Tomris haqqında burada bir səhnələr verdi. Şah Təhmasibin əsərindən parçalar verdi. Biz Şirvan şəhər mədəniyyət mərkəzi olaraq silsilə tədbirlər keçiririk. Hansı ki şəhərimizdə olan gənc istedadlı şagirdləri tapmaq və onları gələcək fəaliyyətlərində onlara dəstək olmaq məqsədi ilə. Doğrudan da bugünkü tədbir olduqca təsir edici idi. Tədbirə baxdıqca görürsən ki, həqiqətən də şagirdlərimiz öz tarixləri ilə fəxr edirlər. Bu tədbirdə əsas biz bir sıra tarixi şəxsiyyətlərin, dahi insanların həyatı haqqında, həyat fəaliyyəti haqqında məlumatlar aldıq və bu tədbirin keçirilməsində çox sevindik ki, yəni tariximizdə belə bir qəhrəmanlar var və biz bu qəhrəmanlarla da fəxr edirik. Ölkəmizin şanlı tarixinin gənc nəslə çatdırılması, onun təbliği istiqamətində təhsil və mədəniyyət mərkəzlərində, kitabxanalarda, gənclər evində, eləcə də Heydər Əliyev mərkəzlərində bu kimi tədbirlərin mütəmadi keçirilməsinin əhəmiyyəti vurğulanıb. Aygün Budağova, xəbərlər.